Salam hörmətli Instagram izləyicilərimiz. Bugün sizə Eurolux ət çəkən haqqında məlumat verəcəm. Ət çəkən iki sürət həddinə sahibdir. Birinci sürət həddi və ikinci sürət həddi. Əlavə AutoReverse var kontrolla da. AutoReverse tam stop yerindən sonra AutoReverse geriyə çevirmək üçün də əti içəridə qalan saxlamaq üçün geri. İçəri hissəsi şesir nasıl? Həm krişka, həm keçən ox, həm də ki şesterna içindəki çaxlar, fırlanan çaxlara qədər dəmirdir. Bəzən ət çəkən maşın dəmir deyirlər, bu hissəni göstərirlər. Xeyr, əsas ət çəkən maşın içərisindəki çaxlar dəmir olmalıdır. İçlik hissəsi dəmirdir. Keçən hissələr şlislə deyil, bu formada gördüyünüz kimi keçmədir. Yəni bunlar daha rahatdır, daha yəni çıxmasında, keçməsində problem olmur. Yəni rəsmi zəmanət verilir. Güc 3600 vatdır. Ət çəkmək qabiliyyətinə və söz olaraq Zapas orijinal çağı var, setkaları var. Gördüyünüz kimi valını da görürsünüz. Keyfiyyətinə rəsmi zəmanət verilir. Yevrolux firmasındandır.